Herkese selamlar. Bugün sizlerle beraber diferansiyel tənliklərin ikinci mövzusu olan integral metodundan haqqında danışacağıq. İntegral metodu nə deməkdir? Yəni biz elə bir tərtibli xətti diferansiyel tənliklər ola bilir ki, biz onlarda Bernoulli, Ricarti bunlar da bir tərtibli xətti diferansiyel tənliklərin xüsusi hallarıdır. Biz bu günlər amma bir xüsusi halı olan integrallayıcı vuruqla hesablana bilən diferansiyel tənliklər haqqında danışacağıq. Ümumiyyətlə bir tərtibli xətti diferansiyel tənliklərin deməli bu şəkildə göstərilir. Buradan integrallayıcı vuruq necə hesablanır o haqqda məlumat verim. İntegrallayıcı vuruq deməli bu şəkildə hesablanır. İntegral px dx şəklində. Deməli burada biz bunu niyə hesablayırıq? Çünki biz bunu hesablayanda bizim verdiyimiz həmin o integral, yəni bu integralı hesablayıb biz həmin bu cavabı diferansiyel tənlikdə vursaq, bizim üçün çox rahat bir hesablanır diferansiyel tənliklər. Aha. İndi biz deməli biz burada həmin bu ifadədə, yəni dediyimiz kimi mü bərabərdir y üstü integral px dx-də xətti diferansiyel tənliklərdə bizim üçün hesablanır və deməli bir üsullar hesablana bilir və asanlıqla biz yerinə gətirib yaza bilirik. İndi biz nə edək? Biz bunu tapandan sonra nə edirik? Qoy onu da haqda deyim də. Biz bunu tapırıq. Bunu tapandan sonra gətiririk, vururuq bunu həmin bu ifadəyə. Müyünü gətirib vururuq bu ifadəyə. İndi bilmirik də bu ifadə nədir. Aha, vurandan sonra da deməli elə bil ki biz burada qalır mü vur y-ın törəməsi bərabər olur mü qx-a. Biz bunu hesablayırıq. İndi gəlin bunu misal üzərində izah edeyim nətər hesablanır. Məsələn, bizə verilib belə bir ifadə. Deyir ki, bunu hesablayın. İntegrallayıcı vuruğun köməyi ilə hesablayın. Aha. Deməli, biz burada y-ın əmsalını görürəm ki, onun əmsalı px-la ifadə olunur. Əmsalı 1-dir. Geriyə qalan da qx-dır. Yəni qx-ə nə bərabərdir? X-ə bərabərdir. İndi gəlib müyünü hesablasam, y üstündə integral. İndi müyümüz axı 1-dir. 1 dx şəklində yazılır. Bu da bərabərdir. Y üstündə 1-in integralı x-dır. Burada üstə gəl c-yə ehtiyac yoxdur. Y üstü x yazılır. İndi qayda olaraq mən sizə dedim axı, deməli, buradan da mən belə yaza bilərəm. Bu törəməni yox eləmək üçün yazaram. Mü vurulsun y bərabərdir. İntegral mü qx dx-a. So. Və bunu hesablayıram. Gəlirəm, yerinə yazıram. Müyümüz nədir? Y üstü x. Y-i tapmalıyam. İntegral y üstü x vuraq. Qx-ımız da x-dir. dx. İndi yazıram. Y üstü x vuraq y. Bunun integralını siz riyazi analiz 1 kursundan bildiyinizi mən hesab edərək və yaxud da tutaq ki, bilmirsə, gəlin bir sizlər üçün bir refresh eləyək beynimizi. Burada deməli x-a u deyirik. du olur dx. Geriyə qalan ifadəyə də dv deyirik. Buradan da v-ni tapanda hər tərəfin integralını alırıq da. Olur y üstü x. Deməli, düstura əsasən u vuraq v. Yəni x vur y üstü x. Çıxılsın integral. V vurulsun du. Yəni y üstü x dx. Bu da olur x y üstü x minus y üstü x plus s. Gətirib yerinə yazıram. Plus s. Buradan y-ni tapanda da hər tərəfi y-yə nə edirəm? Bəli, hər tərəfi y üstü x-ə bölürəm. İndi hər tərəfi y üstü x-ə böləndə y bərabər olur x minus 1 üstə gəl c bölək y üstü x-a. Bu da olur mənim üçün verilmiş
bir tərtibli diferensial, xətti diferensial tənliyin integral metodu ilə həlli. Gəlin istəyirsinizsə biz başqa bir misala da baxaq. Məsələn, x vuraq törəməsi üstə gəl 2y bərabərdir 10x-in kvadratına. Gəlin həll edək. Birinci mən buradan inteqralcı vurduğu tapmaq üçün hər tərəfi x-a bölməliyəm. Çünki baxın, düsturdan bizə necə idi? Y-in törəməsi üstə gəl. Buradaydı da düstur. Y-in törəməsi də bunun əmsalı 1-dir. İndi mən onu 1-ə gətirmək üçün burada hər tərəfi x-a bölürəm. Gəlin bölək. Mən gəlin bunu bir başqa rənglə yazım. X-a böləndə y-nin törəməsi üstə gəl 2 böl x y bərabərdir 10x. Çünki burada x kvadratını x-a böləndə x eləyir. İndi gəlin px-i qeyd eləyək. Px bərabərdir 2 böl x. Qx da bərabərdir 10x-a. İndi düstura əsasən mən müyünü tapmalıyam. Mü nəyə bərabərdir? Y üstü integral 2 böl x dx. Bu da bərabərdir. Y üstündə 2 vuraq integral 1 böl x dx yaza bilərəmmi? Bəli. Bu da y üstü 2 ln x-i verir mənə. Bu da loqaritma xassəsinə görə x ilə y dəyişir olur x üstü 2 ln y. Ln y də uşaqlar 1-ə bərabərdir. Ln y də 1-ə bərabər olduğundan olur x-in kvadratı. İndi düstura əsasən x-in kvadratı vuraq y bərabərdir integral x-in kvadratı vuraq 10x dx-a. Buradan x kvadrat vurulsun y bərabərdir integral 10x-in kubu dx-a. Buradan x kvadrat y bərabərdir. İntegralını alsam 10x üstü 4 bölək 4 üstə gəl c-yə. Buradan da hər tərəfi x-in kvadratına bölsəm, bunu da ixtisar eləsəm 5 böl 2 eləyir də. 5 böl 2 x-in kvadratı üstə gəl c bölək x-in kvadratına. Bu da olur mənim üçün misalın həlli. Bu olur mənim misalın həlli. Baxaq bir başqa misal nümunəsinə. X kvadrat vuraq y-nin törəməsi üstə gəl 5x-in kubu y bərabərdir 7x-in kvadratına. Yenə də düstura əsasən mən burada x kvadratını yox eləməliyəm. Ona görə hər tərəfi x-in kvadratına bölürəm. Gəlin bunu bir başqa rənglə qeyd eləyək. Üstə gəl 5x y bərabərdir 7-yə. İndi buradan da px bərabərdir 5x-a. Qx da bərabərdir 7-yə. Düzdürmü? İndi mü bərabərdir y üstündə integral 5x dx-a. Px dx. P'miz də 5x olduğuna görə yazıram. Bu da y üstü. İndi bu 5x kvadrat böl 2-dir. Yəni 2 onda 5 x kvadrat. Düzdürmü? İndi biz nə edirik? Həmin bu integral vuruğunu vururuq y-a. Bərabərdir integral 7 vuraq 7 onda 7 vuraq 2 onda 5 vuraq x-in kvadratı dx-a. Süper. Y üstü 2 onda 5 x-in kvadratı vur y bərabərdir. İndi bunun integralını necə alırıq uşaqlar? 7 vurulsun. Y-nin özü olduğu kimi yazıram. Burada yox. Bunun integralını almaq biraz olmayacaq. Niyə olmayacaq? Bir dəqiqə. Bu integralı alına bilməyən ifadədir. Ona görə biz bunu elə belə yazıb, biz elə bunu belə yazaq da gəlin. Burada y bərabərdir. Bu integralını almaq olmur. Mən bunu maksimum belə yaza bilərəm. İntegral 7 vurulsun y üstü 2 onda 5 x kvadrat dx bölək y üstündə 2 onda 5 x kvadrat.
Mən bunu belə yazmam mənim üçün kifayətdir. Çünki burada hər bir tərəf x-dan asılıdır. Heç y-yə aid bir şey yoxdur da. Mən bunu belə yaza bilərəm. İstəyirsə gəlin bir başqa misal nümunəsinə də baxaq. Lap aydın olaq. Məsələn, düşünək ki, bizə verib dy bölək dx. Biraz da fərqli yazaq da. Üstə gəl. Kotangens x vuraq y bərabərdir. Məsələn, nə olsun? Kosekant x. Bilirəm ki, dy böl dx mənim riyazi analiz 1 kursundan da xatırladığıma görə y-nin törəməsidir. Üstə gəl, kotangens x vur y bərabərdir kosekant x-a. Kosekant x da hamı bilir ki, nəyə bərabərdir? Buradan onu yazaq. Kosekant x bərabərdir 1 bölək sinus x-a. Bunu qeyd edək kənarda. Buradan deməli bizim üçün px bərabərdir kotangens x-a. Qx da bərabərdir. İstəyirsə gəlin bunu istər üçün yazaq 1 bölək sinus x. Daha rahat. Kosekantın yerinə 1 bölək sinus x yazdım. Və yaxud da kosekant x yaza bilərsiniz. Aha. Eyni məntiqdir. İndi bizdən buradan müyünü tapmalıyıq. Müyü bərabərdir y üstündə integral kotangens x dx. Kotangens x-in də integralı ln modulda sinus x-dir. Buradan da sinusla yerini dəyişəndə olur sinus x üstündə ln y. ln y 1 olduğuna görə, bizə geriyə qalır cavab sinus x. Deməli, düstura görə sinus x-i vurmalıyam y-yə. Bərabər eləməliyəm integral 1 bölək sinus x vuraq sinus x dx. Buradan da yazaram sinus x vur y bərabərdir integral dx 1 dx yaza bilərsiniz. Sinus x vuraq y bərabərdir x plus c-yə. Buradan y bərabərdir x bölək sinus x-a. Üstə gəl c bölək sinus x-a. Bunu belə yazırıq. Və yaxud da ki belə də yazmaq olar. X üstə gəl c bölək sinus x-a. Bu da olur bizim misalımızın həlli. Deməli, biz bugünlər nə öyrəndik? Öyrəndik ki, verilmiş bir tərtibli xətti diferensial tənliklərin integral metodu ilə həllini araşdırıb öyrəndik. Deməli, düsturumuz necə oldu? Bir də qeyd edək. Deməli, düsturumuz biz verilən diferensial tənlik bu şəkildə olmalıdır. Buradan biz integrallayıcı vurğu tapmalıyıq. Bu şəkildə tapılır və gətirib misalda yerinə yazırıq. Mu vuraq y bərabərdir integral qx vuraq deməli integrallayıcı vurğu dx. Mu vuraq dx. Bu bizim integrallayıcı vurğunun düsturudur. Düzdür, bunu isbatlamaq da olar, hardan gəlir, amma biz elə bu düsturu bilməklə bizə bəs eləyəcək. Bugünlük bu qədər. Buna aid mütləq misallar mən sizin üçün əlavə misallar çəkəcəm. Bir 5-6 dənə daha, hətta bir 10-a yaxın deyim, 15 dənə deyim, 10-a yaxın bir misal da həll eləyəcəm sizlər üçün və bunu qavramağımız bizim üçün çox önəmlidir. Bugünlük bu qədər. Gələn dərsimizdə görüşmək ümidilə.